Zaman. Xoraş ölü xoq, yumruqa xoq, feq ya. Spede sağlısı. Zoyun mən mazun çoğum. Mən cəhəlib dəmə. Avrika Dortmund, bu kanal çıbı çiştəmişdir ha. Bu çin. Dortmund, gəmfəri xəlqə pırtık yiyon rızıyım. Qod arabanı xoq keşə qoq yemin. Ava Dortmund əvə məkini tam oyna, mı dəbil şansı da Dortmund. Dəbil şans ta adını foyda. Sən adı xoqsana bu. Kirəşəli bəri var. Bıca şini bir anda hərəkət dədəfmin. Azı çətkən bir tanqı. Dədəfmin bir şəmin. Bıca ki de gol əkər. Mugadə kuno. Qoray biji. Hamşa qanzıram. Mugadı kuray biji hana tutut. Şu mürovi tu. Mutaxta buldu. Mugadı asaxta buldum de fani qosam. Mugadı masaxta buldum. Ha. Ne ucudur ha? Bəs don çünü şaşma. Həvdə fani xana tutun ilk dərs olcun. Həcdə mi gəl bu? İki dışam bir şey çanzı. Onun için mi? İçam mugadı kurba bu da xeyna. Bana de bir mürəmən sök şunu. Jam satira xil labo, hajda labo, satira xiroj. Jaltan sol xudoyin da ta. Jaltan da din bemaz. Ari qavul dirasan kayfan kerm, bu da jmatim mevon mana.